değerli tamaşaçılarımız, harmoniya verilişinin en vacib sujetini təqdim edirəm. Çünki bu sujet həm sağlamlıq sujetidir, bununla yanaşı. Mənim üçün vacib olan da odur ki, illərin mənə əziz olan insanı, Azərbaycanın bir nömrəli dermatoloji və kosmetoloji mərkəzinin sahibi, yaradıcısı, həkim, ən əsası insan kimi mənə çox dəyərli olan Vəfa xanım Cəllovanın otağındayam. Vəfa xanım, xoş gördük sizi. Sizi təqdim etmək, ümumiyyətlə insanlara sizin verdiyiniz dəyərli məlumatları çatdırdığım üçün özümü çox şanslı hiss edirəm. Çünki həqiqətən də bizim insanların etibar edəcəyi, güvənəcəyi, çox problemlərdən, dəri problemlərindən azad olacağı bir məkandır məkanınız. Çünki siz bu klinikada elə bir şərait yaratmışsınız ki, kimliyindən asılı olmayaraq, lap Azərbaycanın ucqar bir bölgəsindən, yaxud da ki, xaricdə yaşayan bizim həmvətənlərimiz, hər kəs Azərbaycan xalqının hər bir nümayəndəsi ürəklə müraciət edib və bütün komplekslərdən azad olub. Sizə təşəkkür edirəm. Bugünkü sujetimizdə ən vacib olan, yeniyetməlik devrindən insanları narahat edən demodeks problemindən, hansı ki dermatologiyanın bu ağır problemindən deyərdim ki, Azərbaycanda ən vacib və ən öndə gedən bir həkimsiz ki, sizin müalicələrinizin tayı bərabəri yoxdur. Xoş gördük sizi. Ülviyə xan, xoş gördük. Xoş gəlmişsiniz. Mən əslində bugün çox xoşbəxtəm. Ona görə xoşbəxtəm ki, biz artıq 2009-dan bir addımlayırıq. Bugün bizim klinikamızın bu şanı, şöhrəti, Azərbaycanda və Azərbaycan dışında tanınmasının bir səbəbkarı da sizsiniz. Ümumiyyətlə, bugün çox yaxşı həkimlərimiz var, amma təqdimat çox önəmlidir. İllərdir biz sizlə addımlayırıq. Və bugün çəkdiyimiz şəkillərdə də bir sübut olaraq onlar paylaşacaq ki, illər bizi dəyişmədi. Nə xarakterdən dəyişdi, nə insani cəhətdən dəyişdi, heç bir cəhətdən dəyişmədi. Mən bugün çox xoşbəxtəm ki, təkrar izləyicilərimizə üzümüzü tuturuq, salamlayırıq ki, Ülviyə xanımın yeni verilişi xeyirli, uğurlu olsun. Təbii ki, bu Ülviyə xanımı yox, elə bizim verilişimiz sayılır. Mən düşünürəm ki, bu bizimdir. Yəni, Ülviyə xanım uzun fasilədən sonra start verdi yeni gözəl harmoniya verilişimizə. Adımız yenə harmoniya olacaq. Dəyişməyəcək yəni. Nə illər bizi dəyişir, nə də ki, yəni qoyduğumuz ənənələr olur. Sadiqliyimiz dəyişmir. Ən önəmlisi də insan başladığı bir işi həmişə sona çatdırmalıdır. Düzdür, bizim bu işimizin bir sonu yoxdur. Biz təbliğ edə-edə gedəcək, daim marifləndirəcək və mən deyərdim ki, sizin bu verilişiniz ümumiyyətlə marifləndirici bir verilişdir. Marifləndirici veriliş də ona görə ki, dünənə qədər təkrarlar çox oldu. Biz efirdə dəraltı genənin müalicəsindən danışdıq və bu bir populyarlaşdı və insanların Demodeks follikularum və brevis dedikdə insanlar anlamadıqları məqamlar olurdu. Amma biz loru dillə, insanların bizi başa düşə biləcəkləri dildə dəri altı genə, stafilokok, irini yaradan səbəblər, bakteriyalar, bunları sadə dildə ifadə etdikcə sizin sayənizdə insanları marifləndirmiş olduq, gənclərimizi marifləndirmiş olduq. Ülviyə xanım, mən çox xoşbəxtəyim ki, biz insanları çox marifləndirmişik və son 5-6 ildir ki, mənə müraciət edən gənclərin içərisindən və yaxud da valideynlərdən belə sözləri az-az eşitməyə başlamışam. Əvvəllər səpkili üzlər gördükdə deyirdilər, ailə qurar, bu səpki keçər, evlənər keçər, uşaq dünyaya gətirər keçər. Yəni, biz sizin sayənizdə bar-bar bağırıb, insanları marifləndirirdik ki, bu belə deyil. Yağlılığı yaradan bir səbəb var. Daxildə problem olmadan dəri səpməz. Çox nadir hallarda dərinin öz problemi olur. Yəni, bugün müasir tip, müasir avadanlıqlar bizim gənclərimizi bu kompleksdən daha tez çıxmaları üçün yardımcı olur.
Məsəl üçün illərdir mənim istədiyim və ala bilmədiyimiz cihazlardan biri də Fatona cihazı idi ki, biz xəstəyə heç bir antibiotik təyin etmədən, heç bir sintetik vitamin A qrupu təyin etmədək aknelərini müalicə edə bilirik və akne, post akne qalan sızanaqlarını da sızanaqların izlərini aradan qaldıra bilirik. Son yaxın keçmişdə, yaxın 5 il bundan öncə biz bunları edə bilmirdik. Bugün Fatona lazerimizlə biz həm gözəllik üçün istifadə edirik bu cihazı, həm də yayın istisində, qışın soyuğunda fərqi yoxdur. Biz pasientləri sevindirə bilirik, heç bir həb qəbul etmədən, dərman vasitələri qəbul etmədən daxilə. Yəni, dəridəki, burada söhbət antibiotikdən və sintetik A vitamin qrupundan gedir. Yəni, ola bilər ki, bir akneli pasient yaxınlaşsın, onun bir D çatışmamazlığı olsun vitamin D-nin, digər vitamin qruplarından əksikliyi olsun, biz onları yazaq. Təbii ki, bunu müayinə əsasında, analizlər əsasında biz təyin edirik. Biz heç bir dərman vasitəsini analiz əlimizdə olmadan, yəni müayinə etmədən, check-up almadan yazmırıq. Çünki insan orqanizması üçün hər şeyin artıqlığı bir problem yarada bilər. Mən pasientlərimi sevindirmək istəyərdim ki, son bizi 2 il intervalla izləməyən pasientlər ki, çəkilişimiz olmadı, marifləndirə bilmədik. Yenə də sizin səsinizə səs verərək deyirik ki, Azərbaycanda 14 ildən artıqdır ki, öz statusumuzu akne müalicəsində necə varıqsa o cürdə saxlamışıq. Yəni, çoxları gəldi və getdi, belə deyək, amma bugün mən ilk işimə sadiqliyim, akne müalicəsi ilə başlamışam, bir dermatolog olaraq. Bugün də dermatolog olaraq müalicəmizi davam edirik. Davam edirik və çox müasir, yüksək səviyyədə, çox müasir bir avadanlıqlarla. Artıq klinikamızda 4 ilimiz olur, yeni klinikamız və bu klinikada yalnız xalqımıza gözəl xidmətlərimizlə seçiləcəyi. İntriqadan uzaq olan bir klinikayıq. Bizim üçün klinikanın hər bir əməkdaşının yüksək səviyyədə biliyi, savadı, eğitimi olmalıdır ki, o bu klinikada çalışsın. Bugün bizim ekibimiz çox güclüdür. Bugün mən fəxr edirəm ki, Azərbaycanda akne adı səslənəndə və ya dəraltı gen adından bir konu söhbət getdikdə sırası bizi düşünürlər. Mən illərdir bu müalicəni yürütmüşəm və daha mükəmməlləşdirmişik və bildiyiniz kimi 2019-da biz qanın kök hüceyrəsi haqqında bir doklad etdik Türkiyədə. International'ın klinikasının böyük bir simpozyumu var idi beynəlxalq. Orada yəni türklər belə mənim çıxışımdan heyrətə gəldilər ki, siz qanın kök hüceyrəsi ilə siz antibiotik təyin etmədən mi bu cür ciltləri müalicə etmişsiniz? Bəli, elə bir məqam olur ki, antibiotik qaçılmaz olur. Vitamin A qrupu qaçılmaz olur. Amma müalicəmizin belə deyək, aya ilə 10 min xəstə veririksə, o xəstənin ola bilər ki, bir 800-nə biz hansısa bir sintetik dərman təyin edək. Amma əksəriyyəti təbii üsullarla müalicə olunur, aparatlarla müalicə olunur. Aparat Fatona aparatının sterilizasiyası, lazer sterilizasiyası bu bakteriyanın birbaşa olaraq bakteriya təsir edir. Bakteriyanı məhv edirik. Biri var, biz antibiotik qəbul edərək bakteriyanı məhv edək. Bir də var ki, biz lazerlə sterilizasiya edirik. Bakteriyanı neytrallaşdırırıq, bakteriyanı azaldırırıq. Zaman-zaman olur ki, həftədə 3 dəfə ilə təyin edirik prosedura, olur ki, 5 dəfə ilə, olur həftədə 1 dəfə ilə. Yəni, xəstəliyin şiddətinə bağlı olaraq təyinat gedir. Və bunu önəmli olaraq söyləmək istəyirəm. Bugünə qədər kupirozlu və rozasiyalı pasientlərə bir ömür boyu bu vasitələri istifadə edəcək, siz çox diqqətli olacaqsınız deyirdiksə, bugün bizim klinikamızda Fatona lazerin sırf bu proqramları var, kupirozlu, rozasiyalı dəri problemi olan insanlara xidmət göstəririk və onların problemini aradan qaldırırıq və onlar uzun müddət dəri şikayətlərindən uzaq olurlar və özünü sevən ağıllı, dərəkəli insan da bir xroniki dəri problemi varsa, bunu bilirsə, dərisinə necə qulluq etməsini bizim tərəfdən mariflənirlər. Bir ömür boyu da doğru düzgün qulluq edərlərsə, o qızartıları, o damar görüntülərindən xilas olmuş olacaqlar. Əziz tamaşaçılarımız, Vəfa Dəmirov.
dermatoloji ve estetik klinikası burada bir çox prosedurlar, gözəllik prosedurları həyata keçirilir ki, yəni Azərbaycanda bir nömrəli klinikadır. Zaman zaman çalışacağım ki, bütün otaqlardan sizə təqdimatlar edəm. Kök hüceyrə sahəsində Vəfa xanım Azərbaycanda bir nömrədir. Digər estetik prosedurlar, məsələn, Vəfa xanım, yəni nəticələri görürəm. Buxaqlı xanımlar necə əməliyyat edirsinizsə, yəni möhtəşəm çapıqsız, işsiz, heç bir kələk ötür olmadan möhtəşəm nəticələr. Vəfa xanımın peşəkar həkimləri, peşəkar komandası burun dikləşmə icra edirlər, burun kiçiltmə icra edirlər ki, yəni tayı bərabəri yoxdur. Dodaq şəkilləndirmə prosedurları möhtəşəm. Üzdə digər hər hansı bir kompleksləriniz varsa, yəni bütün prosedurlar möhtəşəm şəkildə həyata keçirilir. Vəfa klinikasını artıq Azərbaycanda hər kəs tanıyır Vəfa xanım. Yəni bütün xanımların arzusudur ki, Vəfa klinikasına müraciət etsinlər və əziz xanımlar, buradan sizə demək istəyirəm ki, heç bir xanım arzusu gözündə qalmasın. Mənim adımdan müraciət edən mənim bütün izləyicilərimə xüsusi endirimlər olacaq. Bölgüya xanım, xüsusi endirim zaten sizin adınızı çəkiləndə hər zaman hər kəsə yaşıl işıq olur. Bizim klinikamızda hər zaman onlar bir xüsusi sevgi ilə, qayğı ilə qarşılanıblar bizim klinikamızda. Amma sizin bu qədər izləyiciləriniz üçün, bu qədər bizim dəyərli izləyicilərimiz üçün zəhmətiniz, əziyyətiniz mümkün deyil ki, qiymətləndirilməsin. Bizim klinika tərəfindən hər zaman Ülviyə Allahverdiyeva adıyla yaxınlaşan hər kəsə xüsusi indirim kuponları təqdim olunur. Bu həmişə belə olub, bundan sonra da həmişə belə olacaq. Yəni bu artıq 2009-dan bu tərəfə olan bir şeydir, belə söyləyək. Yəni təbii ki, Ülviyə xanımın izləyici kütlələri, bizə kütləsi, bizə müraciət etdiyi zamanda onlara xüsusi indirimlər tətbiq olunacaq. Narahat olmayın bunun üçün. Vəfa xanım, sizə çox təşəkkür edirəm. İşlərinizdə, həyatınızda uğurlar arzu edirəm. Necə ki, birinci olmuşsunuz, həmişə birinciliyinizlə seçiləsiz, öndə olasınız və bütün xanımlarınızı gözəlləşdirəsiniz hər zaman. Təşəkkür edirəm sizə. Ülviyə xanım, biz təşəkkür edirik ki, ilk verilişinizdə illər öncə necə biz idiksə, bugün də bizi, sizin bu sədaqətinizə görə sizə minnətdaram, sevginizə görə minnətdaram. Bugün bizi Azərbaycanda və Azərbaycan dışında tanınmamıza səbəb olduğunuz üçün sizə minnətdaram. Yəni, bugün savadlı həkimlərimiz çoxdur, amma təqdimat çox önəmlidir. Həkimin təqdimatı çox önəmlidir və bunun üçün sizə minnətdaram. Bugün Vəfa Cəlilova əgər Azərbaycan və Azərbaycan dışında tanınırsa, bir səbəbkarı da sizsiniz. Bunu mən həmişə hər yerdə demişəm, deyirəm, deyəcəm də. Mən sizə dərin minnətdarlığımı bildirirəm. Nəinki öz adımdan, aləm adından, sizi sevən mənim anamın adından. Yəni ən çox sevinən də sizin verilişinizin açılışına sevinən də mənim anamdır. Mənim anamdır. Mənim yəni anam hər gün niyə açılmadı? Niyə Ülviyə verilişi? Ülviyə niyə yoxdur? Niyə yoxdur? Onu efirdə görmək istəyirəm. Çünki sizi sevənlər sizi görmək istəyirdi. Və mənə də bu pay düşübsə, mən sizi sirkəliyib bu təkrar efirə qaytarmışamsa, nə xoş mənə. Təbrik edirəm sizi. Təşəkkür edirəm, Vəfa xanım. Mən təşəkkür edirəm.